Hörmətli dəyərli izləyicilər, Balakən şəhərinin mərkəzində Qubek otelə yaxın, parka yaxın bir məsafədə yaşayış binasında birinci mərtəbədə gözəl bir mənzil satışa çıxarılıb. İndi onun təqdimatını edirəm. Daxil oluruq binaya. Birinci mərtəbədir. Mənzilə daxil oluruq. Girişdə belə bir koridor enli. Koridorun başında gözəl hamamı, sanzil otağı, belə rakvinası, duşxanası, gözəl hamamı. Burada ayaq yolusu. Sağ tərəfdə gözəl bir zal otaq. Yaşayış otağı. Bu otaqdan digər otağa keçmək olur. Bu artırılan hissədir. Gözəl artırılıb. Burada oturub safdırıq, abed etmək olur və buradan daxil olursan mətbəxdir. Belə bir mətbəxi var. Və buradan belə həyətə çıxışı var. Belə bir arxa tərəfdə, yan tərəfdə belə həyəti var balaca. Gördüyünüz kimi. Və digər otaqları mən sizə təqdim edirəm. Belə bir digər yataq otağı gördüyünüz kimi. Və üçüncü otaq burada bağlıdır. Sahibi tərəfindən bağlı saxlanılır. Üç otaqlı mənzil satışa çıxarılıb sahibi tərəfindən. Satış qiyməti videonun aşağısında göstəriləcəkdir. Dinlədiyinizə görə sağ olun, sağlıqla qalın. Videoları bəyənib kanalımıza abunə olmağı unutmayın. Sağ olun.